Bu mənim ilk sərhədçi vlogumdur. Bəli, siz nə bilmişdiniz, mən YouTube-un başını buraxıb keçmişəm sərhəd işinə, başarısız gömrükçü işləyirəm. Daha əvvəl praktika keçmişdim, əvvəlki videolarda görmüşdünüz. İndi sonra xoşuma gəldi, birbaşa bütün işlərimi attım, keçdim sərhədə. Bu amıq yarı Ukrayna, yarı Polşa, yəni bütün Slavyan dillərinin qarşığında danışır. Siz bunu başa düşməsəz də olar, mən sizə bunu tərcümə edəcəm. Bu arada Triginda Septim kanalına gəlmişsiniz, mən Septim və... Siz bilirsiniz gömrükdə nə qədər pul var. Ya YouTube-un başını bırakın, pul yox, bir şey yox, yaşayış yox, gedin rahat işlərinizi görün. Buranın havası, buranın havası, xatırlayıram buranın havasını, biz sizin nə gözəl havası var. Havadan pul iyisi gəlir, Ooo, bizim balada kitabımız. Burada kitabda deməli görürsünüz, ad, soyad yoxlamaq söhbəti, o xatırlayırsınız da, yəqin ki bilirsiniz. Deməli, mən sərhədçi kimi mən vəzifəm odur ki, gələn gedən amıqların adını, soyadını yoxlayım. Tarixləri yoxlayım, görüm hansısa birdən yekə başlıq eləyib keçmiş köhnə sənədlə gələr. Vəbcəm, onun peçinə odun qoymaq. Bu arada zvanya zadım da vardı, indi görürsünüz. Pasport nömrəsini zadı yoxlamalıyam. Dayan, hala hər dəfə bağlayıram. Bir də şəkil. Şəkildə amıq özünü oxşuyursa, zordur, yox, oxşamırsa problemdir. Ölkələr də yadınızdadır da. Azaristan, Qaqastan, Birləşmiş Rali, Al-Barak, Ərəb krallıqlarının adını oxşuyur və Erkəklər kralı. Kingdom of Erkay. Erkay. Aaa, ilk maşınımız gəlir. Qəşək, gəl, gəl, balaca amıq, gəl. Arxadakı balaca amıqı görürəm, maşını görsünüz. Hə, gəldi, salam. Hə, dokumentlərini göstər görüm. Aha. Hə, Siril Vasi... Ay, f***, nə ala, bəs, nə ala. Ay kişi, bilirəm, üce praktika kesmişəm sizdə. Bilirəm nəyi nətər eləmək lazımdır. Bunu müqayisə eləyirsən, hə, zordur. Yaşıldısa zordur. Ad soyad düzdür, bax. Ad soyad düzdür. Sonra pasport nömrəsi də düzdür. Bununla da bunu müqayisə eləmək lazımdır ki, düzdür mü? Vəsə o düzdür hər şey. Şəkilə də baxım. Şəkilə də baxım, hə, budur. Hə, get, yaxşı yol. Prosta gələn dəfə şəkil çəkdirəm də papaqsız şəkil çəkdirəm pasport üçün. Havalandır, havalandır arada maşını. Qəşək, cibimdə pul xışıltısını eşdirəm. Növbəti maşın, gəl. Bir dənə buna bax, maşından daha hündürəm. Utanmısan belə maşında gəlsən? Spider-Man-dəki aktör oxşamır bu sizdə, bu köynə Spider-Man-də. Masnur Soyunov. Bax, uyğunsuzluq gördüm, bax, ad soyad düzgün gəlməli. Etibarlıq müddəti. Gedib. Davay, rədd ol burdan, qayıt. Qayıt anavın yanına. Nooo! Ged amıq. Pasportunu dəyişib gələrsən. Bir səndə elektron növbə götürmək olur pasporta. Gəldi, Niva gəldi. Gəl, Niva, gəl. Bir dən normal maşın sənsən deyəsiydim. Bu nədir, əla? Nivanı nə günə qoymuşsan? Həh, ver görüm sənədini. Hə, şəkildəki sənsən. Buy, bunun iğrənc bığına bax. Demircan. Ahdi Demircan. Demircan bəy, siz ayran içəndə bığlarınız düşmür ayranı. Qatıq olmur bığlarınız. Belə baxanda gedə bilərsən, ged. Sağ salamat. Burası arada maşınını aç qoy, havalansın. Maşından pox isi gəlir. Hə, sala, oy, b***. Buna ağızda da töyük oxşuyur. Bax, hatta uyğunsuzluq var. Burada uyğunsuzluqdur. Tabi, hoşçam, camam əllim, mən sizi bıraxa bilmərəm. Gəldiyiniz yerə qaydın. Özü deyər ələ, niyə? Canıvazlar deyə, niyə, nə, niyə, nə də, amıq? Görmüsən, adın səhvdir sənətdə. Tarix qutarıb. Əv, əv, saxla görmə. Bundan həmşə evdə asırlar, həmşə başımı yapışdırırım buna. Bu nədir? Property maintenance, hə, hə, qəşək 245. Hələ ki, ilk gündən... O boyda praktika keçmişəm də, yəni ilk gündən ona görə də xeyrə çıxdım. Keçən dəfə praktikada ziyana işlədim ilk günü. Ha, Aberankov adlı bir tayfa var, mafiya tayfası. Onlar Yaman son vaxtlar çox aktivləşib deyir. Yəni, bura ehtiyatlı ol deyir də yəni. Dünən, amıxın biri sərhəddə saxlamadı. Ona görə də sərhədi yenidən keçməyə çalışacaq. Onun qeydiyyat nömrəsinin bir hissəsi yeldir. Bu nədir? Bu da deyir ki, Obernakovun tayfasından bir nəfər içərdə bizim sukamız var. O bizə məlumat verib ki, bəs sürücülərdən birinin 44 yaşı olan, o da şeylərdən biridir, kontrabanda daşıyanlardan biridir. Davaya görək maşını.
Salam Mələk, mən qapını açmaq istəyirəm belə də ki, nəsə itirazım var. Bu şübhəlidir, bunu çıxar maşından, yaxşı. Birinci sənədini ver. Daya, niyə hələ mənə öyrətmə, Mario solmaz, ala solmaz nədir? Solmaz, xala adını oxşuyur, ya. Höf, ala, maşından iylədib çıxmırsan maşından. Qorxma, yaxşı olacaq hər şey, qorxma. Ah, ultra bönöv şey var imiş məndə. Qəşək. Deyir, kontrabandan harda tapa bilərsin? Hər yerdə, hər yerdə, hər yerdə. Aaa, o s**k, vso, sən başa düşdün də, sən nə olacaq indi axırı. Davay, cır görüm, cır görüm. Bay, səni amıq, narkotika, ha, kokain, bə. Kakos zat satan olmuşsan, hə, vozduq. Al sənə. Oy, belə şey eləməməliydim deyəsən. Salam qardaş, gəl bir dənə qapıdan çıxıb. İnanırsan, bugün qəribə bir yuxu gördüm. Bir dənə adam var idi, adı Solmaz idi, soyadı. Vurdum onu, elə bil yuxuda öldürdüm, narkotik tapdım onda, onu öldürdüm. İnanmazsan, elə realistik yuxuydu. Gəl sən sənədlərinə baxaq. Dələ belə eləyək də, deməli, bax burada 1, 2, 3, 4, 5. Buradan premiya iyisi gəldi, başa düşsən. Bu nədə? Bu nədə? Bu nədə özündən gətmirsən, ha? Oh. Səni davay, bu amıxı tutduq. Getdun. O maya netapot. Ax, darıxmışdım da bu cümlədən ötürü. O maya netapot. Gələn dəfə kontrabanda daşıyanda, narkotik daşıyanda iki dəfə düşünərsən, gəl. Maksimo, bir dənə zəhmət olmasa təmizlik işləri apar. Biz burada növbəti maşını çağıraq. Gəl, buxanka. Buxanka var idi, onsuz da, hə? Salam mələk. Ox, stilini daydaysan sən. Çıxart görüm sənədini. Mən niyə belə boyum kiçildi birdən bir anlıq? Gəlin bundan ölçək. O zərba. Nəsə uyğunsuzluq var. Gördünüz? Mənə soxuş gələnə elə soxuş gələrəm ki, şəkildə sən deyilsən. Bax, sənin burada elə bil ki, burdan bura elə bil qırxıbsan. Yoxdur da, yolublar elə bil. Qırxmıyorlar. Epiləs elətdirim sənə. Baba. Kənardan kənara. Şəkildə amma doludur saqqalın. Başa düşürsən, nə olub saqqalına? Nəysə, sənin adın nədir gözə görmə, adın nədir sənin? Jamal Ozer, Jamal Ozer, bitdi hər şey, amma səni buraxmayacam, çünki sən amıqsan, ged adını dəyiş. Bay, sən sroku keçmiş pasportla gəlirsən, adın səhv, saxta pasportla, sən hələ elə bilirsən, nəsə yaxşı gün olacaq. Ört qapını, getdin, davay, yaxşı yol, gülə gülə. Hə, salam, əleyk salam, voo. Gəl bura görüm, ver görüm sənədini, ehtiyac var buna. Çıxır mənim maşınla, nəyə ehtiyacı var mən deyirəm burada. Vay, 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 vay. Burada nəyin ehtiyacı, nəyə olduğunu mən təyin edirəm. Eşitdin, amıq. Eşitdin. İkinci dəfə sənə, əgər bir dəfən olmuşsansa, ikinci dəfə sünət elərəm, ağıl ol. 59 yaşı var, ya, sən 59 yaşında nətər belə cavan qalmışsan? Çox jivoy qalıb, özdə buna bax. Gəl bura, əlini ver, anı. Burada al. Sənin sənədin düzdürmü? Düzdür. Verirəm sənin əlinə sənin pasportu. Getdun, yaxşı yol. Hələ ki mənə əsəb eləmirlər deyə bunlarla mülayim davranıram. Bir müddət, oh, iki dənə maşınıya getdik orada. Hə, orada, oh, orada həyat var imiş, sərhəddə. Salam, hələ ki salam, salam. Vay, ya, bundan papağına bax. Ver görüm, sənin papağına quzu kəsərəm. Bunun haradasa var? 44 yaşı var, hə, amıq, diş görüm. Dış çöldə bir az hava al. Belə baxıram hələ ki, sakitçilikdir. Niyə? Nə əcəb? Oh! Haa, deyir. Deyir ki, bir az ondan, bir az bundan varımdır. Bu pulu götür. Gözümün içinə bax. Mən rüşvət alana oxşuyuram. Yaxşı, oxşuyuram, amma almayacam da, yəni... İndi artıq iki dənə cüngarikim var. Qəşək. İndi qapısını örtəcəm, gözləyəcəm ki, bunlar tütləşin çoxalsın. Mənim arvadım deyir, məni öldürəcək biləndə ki, mən tutmuşam. Sənin arvadın bilir bəs sən narkobaronsan. Kontrabandist köpəoğlu, ört. Getdik. Sonra var gəlmək istəyən, qutardı yoxsa bugünlük? Bugünlük deyir, bu qədəm dincələ bilərsən. Sabah yenə deyir. Növbəti tapşırığın olacaq, yaxşı. Bir dənə sual verim. Oradakı amıqların maaşı mənim niyə cibimdən çıxır? Xeyr ola.
Ben sağ deyimi bayağıki rüşveti götürsəydim daha sərf eləyirdi. Davay yığdığın kontrabandanı götür cibinə Abbas, apar onu polis məntəqəsinə təhvil ver. Hə, bunlara aparmalıyam. Gəl, çıxçı o. O oldu. Adamları cibimə qoydum rəsmən. Denem bir, bir hoppan cibimə gir o söhbət. Salam. Deməli indi biz çıxırız səyahətə. Özünüzü yaxşı aparsa sizə yolda marajın alır. Çıxan kimi sağı və sağı götürürəm yenə. Vav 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 vav. Vav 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 vav. Amıx. Sərhəddə işləməyimə baxmayaraq pravam yoxdur. Prosta indi bunlar... Nə deyirsən, amıx. Çüb sənə şoşqalayaram. Maşını sürməyi öyrən. Aaa, nitapto, içinə pox. Aaa. Kimə siqnal edirsən, hə? Sənədini ver görüm mənə. Aş görüm. Sənədini ver görüm. Digit, amıx. Digit. Bo, bo, maşını amıx. Saxla. Saxla deyirəm maşını. Oy,